salam, Cənab Prezident, hoş gördük sizi. Cənab Prezident, bugün təməli qoyulan ələt azad iqtisadi zonasının ideyası necə yaranıb? Bu zonanın yaranması ideyasının təməlində bizim siyasətimiz dayanır. Xüsusilə qeyri-neft sektorunun inkişafı ilə əlaqədar son illər görülən işlər bu zonanın yaradılmasına təkan vermişdir. Və biz gördük ki, qeyri-neft sektoruna qoyulan sərmayə daha çox dövlət sərmayəsidir, yaxud da ki, yerli şirkətlərin sərmayəsidir. Xarici şirkətlər daha çox neft-qaz sektoruna sərmayə qoymağa meyillidirlər. Ona görə bu zonanın yaradılması əminəm ki, Azərbaycanın qeyri-neft sektorunun, iqtisadiyyatımızın qeyri-neft sektorunun inkişafına xidmət göstərəcəkdir. Eyni zamanda burada yaradılacaq infrastruktur investorlar üçün cəlb edici olacaq. Ölkəmizə yeni texnologiyalar gələcək, yeni iş yerləri yaradılacaq və burada işləyəcək Azərbaycan vətəndaşlarının əmək haqqı yüksək olacaq, rəqabət qabiliyyətli məhsul istehsal olunacaq və bizim qeyri-neft sektorumuzun ixrac imkanları genişlənəcək. Çünki bizim ümumi daxili məhsulumuzun strukturuna baxsaq, görərik ki, neft sektoru artıq üstünlük təşkil etmir. Ancaq ixraca baxdıqda, ixracımızın mütləq əksəriyyəti neft-qaz məhsulları ilə təmin edilir. Ona görə burada da islahatların aparılması və xarici investorların xüsusilə sənaye sahəsinə cəlb edilməsi əsas faktorlardan biridir. Əlbəttə ki, bu ideya çoxdan müzakirə olunurdu. Ancaq bu layihənin reallaşdırılması üçün vaxt düzgün seçilməli idi. Biz buna hazır olmalı idi. Və hesab edirəm ki, bugün biz buna hazırıq. Cənab Prezident, ələt azad iqtisadi zonasının yaradılması ilə bağlı hansı addımlar atılıb? İlk növbədə biz təşkilatı işləri görməli idik və elə bir şərait yaratmalı idik ki, investorları cəlb edə bilək. Çünki aydın məsələdir ki, Azərbaycan açıq dənizlərə çıxışı olmayan ölkələrdəndir. Və belə ölkələrdə azad iqtisadi zonaları yaratmaq daha çətindir. Çünki əlverişli coğrafi vəziyyəti olan ölkələrdə bu zonalar çox böyük uğur qazanırlar. Və ilk növbədə coğrafi yerləşməyə görə. Ona görə bizə gəldikdə bu coğrafi vəziyyəti nəzərə alaraq biz daha da səmərəli işləməliyik və daha da investorlar üçün cəlb edici şərtlər təqdim etməliyik. İlk növbədə qanunvericilik sahəsində işlər görülməliydi və 2017-ci ildə ələt azad iqtisadi zonasının yaradılmasının sürətləndirilməsinə dair mən müvafiq sərəncam imzaladım. 2018-ci ildə qanun qəbul edildi və bu çox mütərəqqi qanundur və həm dövlət maraqlarımızı, həm investorların maraqlarını tam təmin edən qanundur. Bu çox önəmlidir, çünki əgər qanunvericilikdə investorlar üçün hansısa qeyri-müəyyən məqamlar olsaydı, əlbəttə ki, onları bura cəlb etmək mümkün olmazdı. Xüsusilə nəzərə alsaq ki, son illərdə dünyada cərəyan edən iqtisadi və maliyyə böhranı investisiyaların həcmini də azaldıb. Pandemiyada əlbəttə ki, dünya iqtisadiyyatına mənfi təsir göstərib, belə bir tarixi məqamda bu addımı atmaq əlbəttə ki, böyük həm cəsarət tələb edir, həm də ki, bizim inamımıza əsaslanır. Ona görə qanunvericilik sahəsində işlənən qanun hesab edirəm ki, tam həm investorların, həm Azərbaycan dövlətinin maraqlarını təmin edir. Ondan sonra 2018-ci ildə artıq praktiki işlərin başlanmasına start verilmişdir. Bu ərazi ayrılmışdır, 850 hektar və ələt azad iqtisadi zonasının konsepsiyasının işlənməsinə start verilmişdir. İşçi qrup yaradılmışdır və artıq işlər praktiki müstəviyə keçmişdir.
Təbii ki, pandemiya işimizə müdaxilə etdi və bir qədər bizim planlarımızı təxirə saldı. Ancaq indi pandemiya həm ölkəmizdə və bir çox ölkələrdə səngiyir və hesab edirəm ki, bugün bu təməl qoyma mərasiminin keçirilməsi artıq onu göstərir ki, biz buna tam hazırıq. Bundan sonra isə artıq praktiki işlərin başlanmasına start verilir və əminəm ki, bu işlərdə vaxtı-vaxtında başa çatacaq. Cənab Prezident, azad iqtisadi zona niyə məsələtdə yaradılır? İlk növbədə Ələt qəsəbəsi ərazisində böyük torpaq sahələri var, boş torpaq sahələri var və bu torpaq sahələrinin mütləq əksəriyyəti kənd təsərrüfatı üçün yararsız torpaqlardır. Digər tərəfdən Ələt qəsəbəsi Bakı şəhərinə yaxındır. Bu da vacib şərtlərdən biridir. İnfrastruktur layihələrinin icrası üçün artıq bütün ilkin şərtlər vardır. Səngəçalda 300 meqavat gücündə elektrik stansiyası mövcuddur və infrastruktur layihələrinə qoyulan xərclər də nisbətən az olacaq. Burada bu yerdə beynəlxalq dəniz limanı yerləşir. Bu da iqtisadi zonanın fəaliyyəti üçün önəmli faktorlardan biridir. Və Ələtin gələcək inkişaf perspektivi də hesab edirəm ki, çox uğurlu ola bilər. Əgər bu zona istədiyimiz kimi formalaşsa, mən buna əminəm, bu bölgənin inkişaf dinamikası ümumi inkişafımıza da böyük müsbət təsir göstərəcək. Bax, bu faktorlar bu yerin seçilməsində əsas rol oynamışdır. Eyni zamanda buradan bizim beynəlxalq dəhlizlərimiz də keçir. Şərqət dəhlizi, Şimal-Canub dəhlizi Ələtin üzərindən keçir. Ona görə logistika, nəqliyyat baxımından bu yer çox əlverişlidir. Məhz buna görə Ələt bu məqsədlər üçün seçilmişdir. Cənab Prezident, fikrinizcə investorları bu azad iqtisadi zonaya nə cəlb edəcək və onlar nəyə görə məhz bura sərmayə qoyacaqlar? Biz də bu sualı özümüzə verirdik və ona görə bu zonanın yaradılması ilə bağlı görülən işlər məhz bu suala cavab verməlidir. Çünki bugün dünyanın müxtəlif ölkələrində azad iqtisadi zonaları var və bəzi ölkələrdə qeyd etdiyim kimi bunun təbii şəraiti bunu şərtləndirir, coğrafi yerləşmə şərtləndirir. Açıq dənizlərə çıxış olmayan ölkələrdə azad iqtisadi zonaların yaradılması təcrübəsi o qədər də uğurlu deyil. Biz uğurlu və uğursuz təcrübəni öyrənmişik, təhlil aparmışıq və hesab edirik ki, bugün Azərbaycanda bütün ilkin şərtlər var ki, investorları məhz bu zonaya cəlb edək. İlk növbədə hesab edirəm ki, bu yerin coğrafi vəziyyəti dənizin kənarında, dəniz limanının böyründə yerləşir. Kifayət qədər böyük ərazidir. İlkin mərhələdə 60 hektarlıq yer artıq inkişaf çox hazırdır, amma ümumiyyətcə 850 hektar torpaq sahəsi ayrılıb və bu torpaq sahəsinə bitişik olan torpaq sahələri də artıq müəyyən edilib ki, orada hər hansı bir tikinti aparılmasın, bu gələcək inkişaf üçün lazımdır. Azərbaycanda çox gözəl sərmayə iqlimi vardır və bunu biz həm neft-qaz layihələrinin icrası zamanı nümayiş etdirmişik, həm digər sahələrdə aparılan islahatlar nəticəsində çox gözəl investisiya iqlimi yaradılmışdır və təsadüfi deyil ki, Dünya Bankının Doing Business hesabatında Azərbaycan 190 ölkədən 28-ci yerə layiq görülüb. Dünya miqyasında bu çox böyük nailiyyətdir. Bir çox inkişaf etmiş ölkələri bu parametrlər üzrə biz qabaqlamışıq. Yəni, gözəl investisiya iqlimi əlbəttə ki, investorları cəlb etmək üçün əsas şərtlərdən biridir.
digər vacib məsələ nə üçün biz hesab edirik ki, investorlar gələcək? Müasir infrastrukturun mövcudluğu. Biz bu infrastrukturu son illər ərzində ardıcıl şəkildə yaratmışıq. Və bugün yenə də beynəlxalq mötəbər qurumlara istinadən deyə bilərik ki, bu sahədə də böyük uğurlar əldə etdik və bilirik ki, potensial investorlar ilk növbədə Dünya Bankının Doing Business hesabatına baxırlar, eyni zamanda Davos Dünya İqtisadi Forumunun reyting cədvəlinə baxırlar. Hər iki yerdə bizim üstünlüyümüz göz qabağındadır. İnfrastruktur layihələrinin səviyyəsinə görə, baxın, Azərbaycan hansı yerlərə layiq görülür. Elektrik təchizat sahəsində Azərbaycan Davos forumunun hesabatında dünya miqyasında ikinci yerdədir. Təsəvvür edin, ikinci yerdə, dünya miqyasında. Dəmir yolu xidmətlərinin səmərəliyinə görə 11-ci yerdə. Hava nəqliyyatının səmərəliyinə görə 12-ci yerdə. Avtomobil yollarının keyfiyyətinə görə 24-27-ci yerləri bölüşür. Xəzər gəmiçiliyi, gəmiçilik xidmətlərinə görə 25-ci yerdə. Bütün bunlar bizim əldə etdiyimiz böyük uğurlardır. Bu uğurlar bugün ölkəmizin dinamik inkişafını təmin edir. Çünki əsas infrastruktur layihələri artıq ya başa çatıb, ya başa çatmaq üzrədir. Və investorlar üçün bu çox önəmli şərtdir. İnvestisiya iqlimi, infrastruktur layihələri. Ondan sonra son illər ərzində Azərbaycanda çox güclü kadr potensialı yaradılıb. Və bu sahəyə xüsusi diqqət göstərilib. Biz dövlət xətti ilə minlərlə gənci dünyanın aparıcı ali məktəblərində oxudmuşuq. Onların böyük hissəsi Azərbaycana qayıdıb və müxtəlif yerlərdə çalışır. Neft konsorsiumlarında çalışan azərbaycanlılar artıq bizim intellektual potensialımızın inkişafında xidmət göstərirlər. Kadr potensialı var. Bu da investorları cəlb edəcək. Azərbaycanda təhlükəsizlik təmin edilir. Dünyanın bəlkə də ən təhlükəsiz ölkələrindən biridir və investorlar üçün bu faktor da çox önəmlidir. Azərbaycanda mədəniyyətlər arası diyaloq, dini tolerantlıq məsələləri dünya miqyasında artıq nümunə kimi göstərilir. Biz istəyirik ki, bütün dünya gəlsin bura, bütün dünya ölkələri gəlsinlər və investisiya qoysunlar. Bu faktor da çox önəmlidir. Digər tərəfdən, ölkəmizdə mövcud olan sabitlik hər bir investor üçün əsas şərtlərdən biridir. Sabitlik olmayan ölkələrə heç kim sərmayə qoymur. Bu aksiomadır. Və baxın, sərmayə qoyuluşu baxımından cəlb edici ölkələrin təcrübəsi də bunu görərsiniz. Və bugün Azərbaycana qoyulan və qoyulacaq sərmələrin bəlkə də əsas şərtlərdən biri, bəlkə də birincisi ictimai-siyasi sabitlikdir, xalq iqtidar arasındakı birlikdir. Digər vacib amil ondan ibarətdir ki, bizim sözümüz əməlimizlə heç vaxt fərqlənmir. Yəni, nəyi deyiriksə, onu da eləyirik. Sözümüzü tutan insanlarıq və bunu həyat dəfələrlə göstərib. İnvestorlar üçün çox cəlb edici şərait yaradılıb. Təkcə neft-qaz layihələrinə baxmaq kifayətdir ki, görərik ki, 94-cü ildən bu günə qədər imzalanmış kontraktlarda bir virgül belə dəyişdirilmir. Ancaq bir çox yerlərdə müəyyən mərhələ keçəndən sonra deməli, ölkələr şərtləri özlərinə daha uyğun tərzdə dəyişdirmə cəhd göstərirlər. Biz bunu etməmişik. Çünki bunu etsək, investorları qaçırdacaq. Yəni, bütün bu faktorlar və əlbəttə ki, ikinci Qarabağ müharibəsində qazandığımız qələbə və Dağlı Qarabağ münaqişəsinin həlli artıq yeni bir vəziyyət yaradıb və uzun müddətli sabitlik, sülh artıq investorlar üçün də hesab edirəm ki, aydın
gün kimi aydın məsələdir. Bak, bütün bu faktorların mövcudluğu və bizim gələcəyimizə olan inam əminəm ki, xarici sərmayədarları bu zonaya cəlb edəcək. Cənab Prezident, sonuncu sualım. Ələt Azad İqtisadi Zonası investorları qəbul etməyə nə vaxt hazır olacaq? Bugün qoyulan təməl artıq işlərin başlanmasına təkan verir və artıq birinci görüləcək işlər planlaşdırıldı. 850 hektarın 60 hektarı artıq layihələndirildi. Detallı müfəssəl layihələndirmə işləri aparılmışdır. Və bugündən başlayaraq tikinti işləri başlanacaq. İnfrastruktur layihələri, biznes mərkəzi, gömrük keçid məntəqəsi və digər lazım olan sahələrdə işlər görüləcək. Və hesab edirəm ki, bir ildən sonra gələn ilin iyul ayından başlayaraq investorları qəbul etməyə biz hazır olacaq. O vaxta qədər Azad İqtisadi Zonanın rəhbərliyi müxtəlif tədbirlər keçirəcəkdir. Həm ölkə daxilində, həm xaricdə təqdimatlar keçirilməlidir. Potensial investorlarla birbaşa təmaslar qurulmalıdır. Eyni zamanda Azad İqtisadi Zonanın nümayəndələri müxtəlif ölkələrə izam ediləcək. Eyni zamanda xaricdən gələn potensial investorlar dəvət ediləcək. Bununla bərabər olaraq mən indi göstəriş verirəm bütün bizim xarici ölkələrdəki səfirliklərə ki, öz təmasları əsnasında bu zonanın yaradılması ilə bağlı potensial investorlara məlumat versinlər. Bizim bir çox ölkələrlə hökumətlər arası komissiyalarımız var. Bu komissiyaların rəhbərlərinə də tapşırıram ki, komissiyaların keçirilməsi zamanı Azad İqtisadi Zonanın nümayəndələri mütləq təmsil olunsunlar və bu mövzu mütləq gündəliyə salınsın. Çünki bizim bir də demək istəyirəm, bir çox ölkələrlə belə komissiyalarımız var. Amma bu komissiyaların işini təhlil edərkən nəyi görürəm? Daha çox xarici şirkətlər Azərbaycanda podratçı kimi fəaliyyət göstərməyə cəhd göstərirlər. Yəni, daha çox Azərbaycanda pul qazanmaq istəyirlər də. Bunun mənası budur. Və biz etiraz eləmirik. Çünki hətta indi azad edilmiş torpaqlarda biz xarici podratçıları, kontraktları cəlb edirik. Ancaq biz istəyirik ki, Azərbaycana xarici investorlar sərmayə qoysunlar. Çünki dövlət sərmayəsi artıq öz rolunu oynayıb. Biz bütün əsas infrastruktur layihələrini icra eləmişik. Təbii ki, indi azad edilmiş torpaqlarda böyük tikinti quruculuq işlərinə start verilir və bu da böyük iqtisadi canlanmaya gətirib çıxaracaq. Ancaq biz başa düşməliyik ki, birbaşa xarici investisiyalar olmadan ölkəmiz istədiyimiz qədər inkişaf edə bilməz. Ona görə başqa ölkələrlə hökumətlər arası komissiyaların işi də ilk növbədə xaricdən vəsaiti gətirmə Azərbaycana və məhz bu zona hesab edirəm ki, potensial investorlar üçün cəlb edici ola bilər. Beləliklə, bir ildən sonra gələn ilin iyul ayında zona investorları qəbul etməyə hazır olacaq və əminəm ki, biz görəcəyik ki, bax, burada göstərilən mənzərə həyatda öz əksini tapacaq. Çünki bugünə qədər bütün təşəbbüslərimiz, bütün planlarımız həyatda öz əksini tapıb. Elə bir təşəbbüs olmayıb ki, o reallığa çevrilməz. Ən çətin layihələr, transmilli layihələr, çox çətin geosiyasi vəziyyətdə həyata keçirdiyimiz layihələr uğurla başa çatıb. Bunları sadalamağa ehtiyac yoxdur, hər kəs bilir. Nədən söhbət gedir? Ona görə bu zonanın yaradılması əminəm ki, uğurumuzun növbəti addımı olacaqdır. Prezident, çox sağ olun, suallarımıza ətraflı cavablandırdığınız üçün minnətdarıq sizə. Sağ olun. Sağ olun.